Come, let's play. Şevval Hanım, bəli. Hanım, bir qədər belə pozitiv olunuz ya. Aha, bir dakika, bir dakika. Bir tərpənməyin ya. Aha. Bir qədər də şu belə. Xanım şu. Aha. Bir qədər pozitiv olunuz ya. Abla nasıl? İyi. İyi. Xanım, siz çox iyi. Çok iyi görün. Çok fotogeniksiniz ya. Bu şekilleri benim sayfama göndere bilirsiniz. Yazarsınız. Ben gönderirim. Aha. Bir kadar bakın. Çok iyi düşmüş. Bir kadar böyle. Ay. Çok güzel. Ay kız. Ha. Ceyran. Ha. Sen niye böyle Türk dilinde danışırsan? Anlamadım ya. Deyirəm, sən niyə belə Türk dilində danışırsan, anladın? Kızım, benim Türkçəm pozuq ya. O yüzden mən öyrənirəm. Bəs nə? Neysə, çaşdım qaldım. Ay bala, sən bilirsən ki, mən Türkçə danışa bilmirəm. Özün bilirsən də. İndi biz də baxmada qonağımız gəlir. Biz qonaqda, yox, biz misafirpərvərik. Qonaqdan gələ biraz belə bir iki Türk sözləri atıram ki, güya mən də... Efendim, şimdi nasıl, buyurunuz vesaire bir iki söz bilirəm. Ay kız, onu başa düşdüm, müğənni gəlir. Bəs bu aparatın nə aidiyyatı var? Ay kız, necə nə aidiyyatı var? Bu bilirsən kimin aparatıdır? Kim? Ay kız, bu bilirsən. Ha, insanlara bu xoşbəxtlik hələm nəsib olmur. Mən gör kimin aparatını tutmuşam. Bu, Türkiyənin tanınmış fotoqrafı Şahin Yüksəlin aparatıdır. Ay kız, Şahin bizim özümüzçüdür. Ay kız, mən o Şahini demirəm, mən Şahin Yüksəli deyirəm, Yüksəl. Yani. Elə mən də o Şahin Yüksəli deyirəm ki, bizim özümüzçidir. Şahin Yüksəl bizim özümüzçidir. Bəli. Hə, 100% Şahin Yüksəl özümüzçidir. Bəli, 100% Şahin Yüksəl bizim özümüzçidir. Mən də bayağı da başlamışam, şu o tərəfə dön, şu bu tərəfə dön, şu belə gözəl çıxır. Neysə, beliş də başladı. Ay kız, hara gedirik? Hoş gördük əziz tamaşaçılar. Dünyamızın efirində yenə sizinlə birlikdəyik. Və bugün bizim çox gözəl, çox maraqlı qonaqlarımız olacaq. Nələr baş verəcək, nələr? Ta ki, haralardan haralara qonağımız gəlib. Odur ki, bizi izləməkdə davam eləyin. Dəvət eləyək tanınmış fotoqraf Şahin Yüksəli. Hə, bə. Fotoqraf ki, gəldi. Əlində ki, onun aparat, fotoaparatı olmadı. Deməli, o ki, fotoqraf deyil. Bəli. Bir qonağımız da var axı. Bilmirəm, adı gözəldir. Bilmirəm, özü gözəldir. Bilirəm ki, öz vətənində çox sevilir. Amma onu deyim ki, Azərbaycan da onun bir vətənidir. Bura gəlib Türkiyənin gözəl bir xanımı. Oya xanım, buyursun. Buyursun. Buyurun Oya xanım. Oya xanım, öncə salamlarınızı eşitmək istərdik. Salamlar. Çox salamlar getirmişəm. Çox sağ olun. Gəlsin bura, adı gözəl, özü gözəl. Yox, demirəm adı gözəl, özü gözəl. Adı qiymətli, özü qiymətli Yaqut xanım.
Yaqut xanım, deyirəm, necə gəldiniz? Çox sağ olun, əvvəla salamlayıram sizləri. Xoş gördük. Bütün televiziya tamaşaçılarını salamlayıram. Dünya TV-nin bütün heyətini salamlayıram. Təbii ki, qonaqlarımızı da salamlayıram. Oya xanımı, Şahin bəyi salamlayıram. Yaxşı gəldim, şükür. Heç bir tıxac falan olmadan rahat da gəldim. Oya xanım, necəsiniz? Xoş gəlmişsiniz Azərbaycana. Xoş bulduk. Misafirsiniz Azərbaycanda. Azərbaycanda yaşıram. Yaşayırsınız? Yaşayıram. Necəsiniz? Azərbaycanlı da ayqı. Doğrudan. Hə, adı türkdür. İşləriniz necədir Oya xanım? Yaxşıdır. Yeniliklərinizdə nə var? Yeniliklərim var. Bir albüm bırakmışam. Fevral ayında onun takdimatını yapacağım inşallah. Şimdi onunla meşgulüm. Şimdi 15'inde bir konsertim var. İnşallah. Hamısını demeyin indi. Hele bir sizden soruşacağım. Yaşın, soruşun. Hamısını dediniz, ay ne oldu? Şahin Bey, sizin sənətiniz elə bir sənətdir ki, yani bu müğənninin sənəti qədər göz önündə olan bir sənətdir. Size bir söz deyim, hər dəm hətta müğənni də olur ki, öz belə deyək də, deton səsini nəyinsə altında gizlədə bilir, amma fotoqraf öz işini heç yerdə də gizlədə bilmir. Bəs onda siz nə edirsiniz? Valla mən gizlətməyə çalışmıram. İndi Photoshop deyilən bir şey var. Fotoqraflar çoxların xətrinə dəyməsin heç kəsin. Çoxları Photoshop altında gizlədirlər bəzi çatışmazlıqlar. Amma mən çalışıram ki, Photoshopdan istifadə eləmiyim. Yəni, mənim üçün fotoqrafiya odur ki, nə çəkirəmsə onu da göstərirəm. Onu sonra Photoshopda mən bir 60-70% dəyişəcəyəmsə o deməli mənim işim deyil. İndi siz bu sözü Oya xanımla, Yaqut xanımla atdınız ki, onlar nəsə bir səhv eləyəndə nəyin altında gizlədilər, deyilə ki, bu sənət əsəridir. Mən sırf fotodan danışdım, yəni müəlliklə bir şey deyə bilər. Şəlalə xanım, kimdir sizin xaç atanız və yaxud da xaç ananız? Mən istəyərdim Oya xanım. Buyurun. Mövzumuzu seçsin Oya xanım. Bugünkü mövzumuz bax buradadır. Kariyera. Aha, kariyera. Kariyera. Kariyera hər birimizin həyatında önəmli bir yer daşıyır. Düzdür, kişilər daha çox bu kariyeranın dalınca gedirlər. Qadınlarsa nəyə görəsə bəzən kariyerlarını qurban verirlər. Ya ailəyə qurban verirlər, ya övladlarına qurban verirlər və s. və ilaxır. Oya xanım, bax siz həm bir bayansınız, həm bir xanımsınız, həm bir sənətçisiniz, şarkıçısınız, həm də kiminsə eşisiniz. Bax, necədir kariyera məsələsi? Yəni, eşiniz sizdən alanda, siz ondan şərt kəsdiniz ki, şərti şunda kəsək ki, bax, mən oxuyacam, ha. Necə oldu bu? Yox, mən zətən oxuyub qutarmışdım evləndiyim zaman. Heç belə bir danışma olmadı bizim aramızda. Kariyera arzu edən hər qadının yapmaya haqqı vardır. Evləndikdən sonra da, ana olduqdan sonra da kariyerasına devam edə bilər. Bu tamamen insanın öz seçimidir bana göre. Ve buna hiçbir şey engel olmamalı eğer özü istiyorsa kariyerasına devam etmeye. Bunun bence evliliklerde birlikte verilecek karardan çok kadının kendi kariyerasına, kendi özü, erkeğin de kendi özü karar vermelidir. Ola bilsin belə olur, amma bəzi yerdə kişi deyir ki, harada ki mən varam, mənim sözüm qanundur. Sultan Süleyman. Ola bilər. Öyle erkekler var, biliyorsunuz. Erkek egemen bir dünyada yaşıyoruz. Ama inşallah günler geçtikçe daha eşit bir dünyada yaşayacağız. Amin. Şahin Bey, bəs sizdə necə kariyera? Məndə də şükür Allah, hələ ki yaxşıdır hər şey. Yəni... Bilirsiniz, ailə quranda yəqin ki, xanım da bilir ki, kimə ərə gedir, onun sənəti nədir, aktyordur, müğənnidir. Yəni, sənətdə olan, incə sənətdə olan adamların hər halda xanımları dərkənəməlidir ki, bu. Mən məsələn, model də çəkirəm, çılpaq qadını da çəkirəm. Yəni, qısqancılıq olmur da bu çılpaq qadınları deyirsiniz, çəkirəm. Göstərməsə də yəqin ki, olur balaca, o çalışır ki, bir üzə verməsin.
Bəs siz onda necə reaksiya verirsiniz? Bax, belə bir hadisələr baş verəndə. Mən izləmişəm Şahin bəyin Ceyran çox şəkillər, çəkilən şəkilləri. Mən izləmişəm Şahin bəyin özünü. İnanırsan, bir də baxıram, görürəm bir xanımı dağın ətəyinə aparıb. Xanım bax, kəh belə durub, kəh belə durub. Şahin bəy də, sizdə ilham pərisi hardan gəlir, bax, bir belə ilham pərisi? Valla, deyim ki, yəni, gözəlliyi çəkmək mənə gəl günah deyil. Allahın yaratdığı dünyada gözəl, yəni insan da insanın da gözəli qadındır, qadını da ki çəkib göstərmək, gözəlliyi göstərmək mənə gəlir ki, günah deyil. Yəqin ki, bu xanım da başa düşür ki, mənim sənətindir, mən də həmişə çalışıram gözəlliyi göstərmək. Sizin xanımınız çox böyük bir xanımdır, çünki o icazə verir ki, siz bu cür gözəlləri çəkərsiniz. Sağ olun, çəkdirərəm. Ay bacı, deyirəm, birlikdə ailədə işləriniz necədir? Şükür Allaha. Yoldaşınız birini mi? Ay Yaqub, oxudun, oxudun. Sayın da oxuma da, bir gözəl balamız da var. Otur uşaq, böyüt, deyir mi elə bir söz? Yox, məndə kariyera belədir ki, mənim birinci sənətim ingilis dili müəlliməsiyəm, ikinci sənətim də musiqiçi. Yəni, xeyr, ailə quranda da heç bizdə bu haqda söhbət olmur. Yəni, ailə qurmamışdan qabaq görürdü ki, mən ifaçıyam. Təbii ki, razı olmasaydı, ifaçı ilə ailə qurmazdı. Ceyran, bir haşiyə çıxacam. İki gün bundan qabaq, yəni maşında gedəndə Yaqut bir söz dedi. Bax, bugünkü mövzu ilə bağlı kariyeram. Uşaqdan söhbət düşdü, Allah bütün balaları saxlasın. Amin. Deyir, neynirəm bu sənəti ki, mənim orada övladım olmasın, ailəm olmasın. Bütün övladımı, sənəti, hər şeyi övladıma qurban verərəm. Düz deyir, mən öz-özümə qarşı... İki gün bundan qabaq olub bu söhbət, ikimizin arasında. Rul arxasında oturmuşam, maşın sürürəm. Yəni, birdən bir söhbət getdi, bacımla yəni söhbət etdim. Ancaq birdən dedim ki, Şəlalə, mən heç bir milyardları, heç bir sənəti, heç bir sərvəti övladımın bir tükünə dəyişmərəm. Yəni ki, övladım var, mənim hər bir şeyim var, milyardım var, milyonum var. Mənim üçün hər sərvətdir. Əsas sərvət mənim övladımdır. Deyirəm ki, bu kariyeradakı söhbəti var, biraz bəzi ailələrdə çox söz söhbətə səbəb olur. Bəzi qadın var, deyir ki, mən öz kariyeramın dalıca gedəcəm, amma erkəyi onun o sənətin dalıca getməyə qoymur. Bəzən də elə olur ki, erkəyin sənəti elə olur, kariyerası elə olur ki, o qadını istə-istəməz evdə qıcıqlandırır və evdə qısqancılıq yaranır. Biz deyirik ki, bu hallar olmasın deyənə. Xahiş edir ki, o yaxan bizim üçün çox gözəl bir mahnı ifa eləsin. Sağ olun. Özlediğim şimdi çok uzaklarda.
Deməli, əziz tamaşaçılar, Oya xanımı hər birimiz çox gözəl tanıyırıq. Çünki artıq neçə illərdir ki, Azərbaycanda yaşayır. Oya xanım, və bilirik ki, ailənizlə bərabər bura gəlmişsiniz. Kariyerə demişkən, deməli, siz də yoldaşınıza görə yoldaşıma görə gəldim, bura. Yaxşı, doğru, düzdür. Yəni, istərdim özünüz açıqlayasınız, yəni nə səbəbdən yoldaşınıza görə gəlmişsiniz? Yəni, belə çıx ki, siz yoldaşınızın kariyerasına dəstək olmuşsunuz. Düzdür, ben yeni anneydim, oğlum çok küçüktü, balacaydı. Zaten annelik çok sizin söylediğiniz gibi benim için de her şeyden önemli bir şey. Hiçbir kariyera, hiçbir şey onun önüne geçemez, anneliğin önüne. Ama annelik şöyle de bir şey, oğlun yani yavrunuz, evladınız sizi yaxşı yerde görmek ister, öyle değil mi? O yüzden mesleklerimizi bırakmıyoruz. Hem aileye katkıyı bir tarafa bırakırsak, aynı zamanda özümüz bu hayatta güzel bir şeyler yaparak da yavrularımıza çok yaxşı oluyoruz. Yani çalışan anne uşakları da bence şanssız değiller. Çünkü onlar da güzel örnekler görerek büyüyorlar. Bu da çok önemlidir. Ben yoldaşımın işine göre geldim. O burada bir teklif almıştı. Burada bir teklif alması benim kariyerim açısından da çok yaxşıydı. Çünkü Azerbaycan bir müzik ülkesi. Ve ben burada musiki icra etmekten çok mutluyum. Öyleyse buyurun Şalala Hanım'ın yanına. Çünkü Şalala Hanım'ın sizinle küçük bir oyunu var. Oya Hanım, sevgi. Sevgi bence dünyanın kurtuluşudur. Sevgi olmazsa hiçbir şey olmaz. Sevgi annelik, sevgi doğa, sevgi ağaçlar, sevgi yoldaş, sevgi anne, sevgi dostlar, arkadaşlar. Sevgi dünyanın kurtuluşu, sevgi savaşların bitmesi, savaşların sona ermesi. Sevgi sonsuzluk, bizde sonsuzluk yani ebediyet manasına geliyor. Sevgi her şeyin anası, sevgi her güzel şeyin anası, her yaxşı şeyin, her pozitif şeyin anası sevgi. Bravo, güzel, bravo. Siz doğrudan çok güzel anlam verdiniz. Aziz tamaşaçılar ve aziz hanımlar ve cənab. Oya xanım təbii ki tələsir, getmək zorundadır. Amma Oya xanım biz sizi belə buraxa bilmərik. Çünki mənim də, Şəlalənin də sizə ən qədər sualları var. Heç olmasa o ən qədər suallardan bir ikisini sizə təbii ki burada verəcəyik. Ki. Və qonaqlarımız da düşünürəm ki biz hər zaman qonaqpərvər olmuşuq. Yaxşı, onu evet. Bizim erkəyimizdə də olub o qonaqpərvəri, o bizim xanımımızda da olub elə bir qonaqpərvəri və bizim sənətçilərdə də olub bu qonaqpərvəri. Düzdür, düzdür. Oya xanım, siz dediniz ki, yoldaşınızla bərabər bura gəlməsiniz. Neçə ildir siz artıq Azərbaycanda yaşıyorsunuz? 4 yıl yarımdır Azərbaycanda yaşıram. Oya xanım, mənə bilirsiniz nə maraqlıdır. Sizin konsertinizi də izləmişəm mən. İndi. Niyə həzin mahnılar oxuyursunuz? Konsertlerimde həzin mahnılar okumuram. Konsertlerimin yarısında həzin, yarısında... Ama həzin mahnı çok güzel. Sağ olun, çok güzel ifa edilmiş. Bayağı ifa elədiyiniz mahnıları bir çox müğənnilərin ifasında eşitmişik. Ama sizde bambaşka cür idi. Çok sağ olun, çok teşekkür ederim. Oya xan, bayağıları Şəlalə xanım sizden sizin yaradıcılığınız barədə soruşdu. Və mən... Her zaman tələskən olduğum üçün bu dəfə də tələsərək tez dedim ki, dayanın, dayanın, söhbətimizi sonra davam etdirərik. Amma siz də bizi qoyub qaçmaq istəyirsiniz. Haraya qaçmaq istəyirsiniz? Benim bir işim var, o nədənlə yoxdur. Biraz uzadığı için o nedenle kaçıyorum. Yoksa hiç kaçmak istemem, sizi bırakmak istemem ama maalesef. Sadece bilmek istedim ki Oya Hanım, yani ki sırada albumunuz, bayağı albumdan danıştınız ama biz o kadar yani ki kesmek zorunda kaldık sizi. Yani hansı albüm üzerinde işliyorsunuz? İnşallah ne vaxt o albüm LC'ye gelecek? Albümüm geldi, artık disk salındı. Fakat albümün takdimatı fevral ayında yapılacak. 7 fevralde inşallah. Filarmonya'da yapılacak. Albümüm barok müzik üzerine. Barok lace adı taşıyor. Lace dantel demek, oya dantel demek. Barok oya gibi bir şey. Bir de Oya Hanım, siz Azerbaycan'da dediniz ki kaç yıldır yaşıyorsunuz? 4 yıl yarım. 4 yıl yarımda siz Azerbaycan'ın haralarını gezmişsiniz? Azerbaycan'ın çok yerini gezdim. Quba'yı gezdim, Şeki'yi gezdim, Gebele'yi gezdim. Yani o güzergahlarda pek çok yeri gördüm ve çok güzel bir ülkedir gerçekten. Şəlalə xanım, siz de bir məcə gəlmək istəyirəm. Mənə gəlir ki, sizin növbəti sualınız Oya xanıma biz nə olacaq? Deyim. De. Şəlalə xanımı her zaman bir şey maraqlandırır. Siz nə yiyirsiniz? Nə daha çok adamın nə bəyənirsiniz? Mən elə onu verir.
Bilmezdir. Əcnəbi qonaqları görürsə, onun ilk verdiyi sual bu olur. Siz burada hansı bizim yeməkləri bəyənirsiniz və sevirsiniz? Valla Azərbaycan mətbəki ilə Türk mətbəki çox bir-birinə oxşur. Et yeməkləriniz çox hazırlaya bilirsiniz Oya xanım bizim yeməklərdən? Sizin yeməklərdən kutaba hazırlaya bilirəm. Kutabı çox sevirəm. Onun dışında düşbəriniz güzel. Bütün yeməkləriniz aslında güzel. Ben çok yiyen değilim ama bilinir. Ama her yemeği de tatmayı sevirim. Oya xanım siz de yani diyete saklıyorsunuz yoksa diyet, anadan diyet. Gelme Allah'ın bahş ettiği bir vücut size. Ben hiçbir zaman diyet saklamıyorum ama ay, kendime her zaman dikkat ederim. Oya xanım her bir deyirsiniz ki biz çok okşar xalqları ama bizim bir fərqimiz de olmalı. Sizden bizim aramızda fərq nedir? Farklarımız da var, çok okşayan taraflarımız var. Kültürümüz çok okşur, gerçekten kültürlerimiz çok okşur. Sizdeki benim sevdiğim pozitif anlamdaki fark, daha kadim ve daha içten bir Türkçe danışırsınız. Bu beni çok duygulandırır. Buyurun, tamam, eləcim. Sağ olun. Gör sizi nə qədər biz çox istəyiriksə, sizi yeni yanımızdan istəmirik gedəsiz. Sağ olun. Bizim dediniz ki, oxşar cəhətlərimiz də çoxdur və biz misafirpərvər olduğumuz üçün hər zaman ilk öncə biz başlayırıq qarşımızdakı kəslə, istəyir fotoqraf olsun, istəyir şarkıçı olsun, istəyir laf aşbaz olsun, biz fikir mübadiləsi edirik. Düşünürəm ki, Yaqut xanım, sizinlə nəsə bir fikir mübadiləniz ola bilər Oya xanımla? Mənim Oya xanımla fikir mübadiləm ola bilər ki, yəni mənə maraqlıdır. Oya xanım bizim repertuarımızdan hansı mahnıları bilir Azərbaycan repertuarında? Benim ilk iki albümüm, Azərbaycanda bıraktığım iki albümüm tamamen Azərbaycan repertuarıdır hemen hemen. İkinci aha albümüm Reşit Behbidov mahnılarıdır. Çok güzel. İçinde 12 tane mahnı var, 14 numara var ama 14 mahnı, 12 mahnı var. 12'si de Azərbaycan mahnısıdır. İnşallah. İçlerinden bir tanesi sadece İnce Giyersin diye bir Rumeli mahnısıdır ama yani albümün arkasını saysam hamısı mesela Azərbaycan. Yaxşı, bunu bildim. Çok teşekkür ederim cevablandırdığınız için. Mənə maraqlı da Azərbaycan müğənnilərdən kimi tanıyırsınız? Çoklu isimler söyleyebilirim size. İsim o kadar çok ki. Zahmet yani olmasa. Yani birkaç tane söyleyeyim çünkü çoklu tanırım. Elza Seyitcihan benim çok sevgili arkadaşım. Tunzale'yi tanırım, Azeri'ni tanırım ama daha çok opera müğannilerinizle daha çok işli dışlıyım ve benim çok hayran olduğum opera müğanniniz İlham Nazarov'dur. Aha, çok güzel. Şahin Bey, mənə maraqlıdır. Bax, təsəvvür ediniz ki, siz bir qatarda Oya xanımla beraber veya da hansısa bir uçakta Oya xanımla yanaşıq düşünürsünüz ve Oya xanım təqdim edir özünü ki, mən Türkəm, siz təqdim edirsiniz ki, mən Azeriyəm, o təqdim edir ki, mən şərqiçiyəm, siz təqdim edirsiniz ki, mən fotoqrafam. Sizin ilk ünsiyyətiniz nə olardı Oya xanımla? Siz deyərdim ki, mən Azeri Türkiyəyim. Burada ünsiyyətim yəqin ki, incəsənətlə bağlı olardı. Məsəl üçün, nə deyərdiniz? Oya xanım, siz çox gözəl xanımsınız. Sizin şəklinizi əcabə çəkə bilərəmmi? Yəni, nə? Yəni, bilməyəm, kişilər nə deyilər belə bir məqamda? Deyərim ki, Oya xanım, mən sizi bir hörmət elədiyim bir sənətçi kimi sizin fotolarınızı çəkmək istəyərim. Oya xanım, yoldaşınız çox qıskançmı? Biz birbirimizi hiçbir zaman kıskandırmayız. Bence kıskançlık davranışlardan gelen bir şey. Biz ikimiz de birbirimize çok güvenen iki cüddüz. Kıskanabilmezsiniz de çünkü sizin yoldaşınızla bildiğime göre hanımları tedavi edin. Düzdür. Gerek esasen siz onu kıskanasınız. Düzdür. Yani ben kıskanç bir insan olsam bizim evimizi gece gündüz hanımlar arar, arıyorlar. Yığırlar telefon numarasını yoldaşımın. Gece gündüz hanımlar yığır. Eğer ben kıskanç bir insan olsam bu mesleğe, bu ilişkiye dözemezdim. Ama benim yoldaşım hiçbir vakit beni kıskandıracak bir davranışta bulunmaz. Biz Oya xanım çok güzel sual verdi size Yaqut xanım ki yani bizim mahnılardan hansını bilirsiniz ve onlardan hansısa bir kelime de olsa okuyabilirsiniz mi bizim tabii için? Okuyayım ki yani Stay to you happy birthday happy birthday happy birthday to you. Bu benim Ceyran'a sürprizimdi Oya xanım. Ceylan Kamun adı günüdür. Happy birthday to you. Bu Yaqut'la ben sürpriz edeyim. Happy birthday to you. Happy birthday. Happy birthday. Gel arzu tut. Happy birthday to you. Hücumunun adı günüdür. Happy birthday to you. Happy birthday. Happy birthday. Happy birthday to you. Arzu tut. Arzu tuturam ki, əmin amanlıq olsun. Həm Türkiyədə, həm Azərbaycanda, həm də bizim bu
küçük kollektifde. Aa, Oya hanım, Şahin gelin. Her birimiz. Gelin, gelin, gelin. Esas sen sen. Esas bu yardımla memsuz gelin, gelin. Füle. Bu başladı. Oya hanım, başladı Füle Bey. Hamımız, hamımız Füle. Tebrik ederim. Çok sağ olun. Afar koyarak. Çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Aziz tamaşaçılarımız. Çok sağ olun. Böyle çok sağ olun. Teşekkür ederim. Bu Ceyran bizim sana sürprizimiz idi. Sözün düzü Ceyran'ın hiç haberi yok idi. Hayatta sana can sağlığı, hoşbəxtliyi arzu eləyirəm. Bu Yaqutla benim sürprizim idi dinəndən. Həmişə sən eləmsən. Həqiqətən mən Ceyran'ı çok istəyirəm. Ve günün bu günün burada olmağımın səbəbkarı Ceyran xanımdır. Xeyr. Bu, təbrik edirik. Yalan söhbət qurub. Burada səninlə mən razılaşmayacağım. Deməli, dünəndən mən Oya xanımın gəlişini Şəlalə xanıma sürpriz eləmişdim. O da mənə dedi ki, görərsən mən sənə elə bir sürpriz edəcəm ki, elə bilim çok kötü bir sürpriz edəcək. Süper. Sizi çok sevindim. Kötü deyəndə bu əsl səbəbkar bax Yaqutdur. Yaqutu. Mən Şəlaləni başqa cür istəyirəm. Yaqutu biz elə istəyirdik evə gələk sürprizlə. Amma qismət oldu ki, bugün verilişdir. Verilişdə səni təbrik elədik. Təbrik edirəm ürəkdən. Həyatda sənə qadın xoşbəxtliyi arzulayıram. Bütün arzuların çin olsun. Amin. Sən bizə lazımsan. Həm burada, həm evdə, hər yerdə. Xoşbəxt ol Ceyran. Çox sağ olun, çox sağ olun. Amma Şəlalə xanım gələndə, oradan Şəlalə xanım əlində tort, səsküydən gələndə biz o arada Oya xanımın bir Azərbaycan şərkisi istəyirdik. Buyurun. Yerinə düşdü. Həmələ hədiyəniz olsun. Olar. Nə oxusanız xoşdur bizə. Girdim yarın bahçasına, çiçekler açmış. O yar benim yüreğime yaralar saçmış. O yar benim yüreğime yaralar saçmış. Bravo, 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 bravo. Biz doğrudan da sizden ayrılmak çok istemezdik. Teşekkür ederim. Size nice mutlu yıllar diliyorum inşallah. Çok sağ böyle olun. Güzel çok arkadaşlarınızla, olun, dostlarınızla, refikalarınızla. Oya hanım, demeli siz deyende ki benim vaxtım azdır, ben artık gitmeliyim. Buradan Yaqut hanım diyeceğim, öyle bakma mənə. Yaqut mənə dedi ki, qonağımız gedirik, qonağımız mahlanı oxuyub geçsin. Bir sıralama var idi da, sizdən sonra Yaqut xanım, Yaqut xanımdan sonra siz. Dedi, yox, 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 qonağımız gedir, belə-belə. Yani, görürsünüzmü? Yani demək istəyirəm ki, bizim insanların, bizim sənətçilərin ən gözəl xüsusiyyəti, yani ola bilsin show business aləmi, bizdə də dava olur, bizdə də sözlər bir-birdən çət gəlir, bizdə də nəsə anlaşılmazlıqlar olur, ancaq elə ki çətin dönəmdə olur, və ya da xoş günlərimiz olur, və ya da kimsə toya tələsir, kiminsə tədbiri olur. Hər zaman bizim sənətçilər digər sənətçiyə şərait yaradırlar. Yaxşı, çox sağ olun, çox təşəkkür edirəm. Oya xanım, inşallah qismət olar gələn konsertlərdə də görüşərik. İnşallah. Və bir daha qonağımız olarsınız. İndi bilirik, tələsirsiniz, getməlisiniz. Amma bizim də sizə balaca bir hədiyəmiz var. Qızılquy limonatları, çeşmə suları, Belçika tumları. Bax, bunu sizə hədiyə göndərim. Çox təşəkkür edirəm. Çox sağ olun. Bir də mən belə çox ürəyi açıq olmuşam. Şəlalə xanım, icazə versən qaydaları pozum. Bugün sənin ad günüdür. Nə bilirsən elə. Ay, nə gözəl. Deməli, hər zaman biz oyun oynarıq. Bu oyunda kim taparsa burada nədir? Biz həmin o insana onun hədiyəsini verərik. Bu da balaca bir hədiyədir. Zaten bizi uşaqlığımıza, çocukluğumuza qaytarar. Amma bu dəfə icazə verirsiniz. Halaldır. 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 Eşitmədir. Halaldır. Halaldır. Ona görə də bu dəfə biz artıq qayda qanunları pozaraq. Mənlə Şəlalənin, biz uşaqlıqdan bir yerdən böyümüşük Şəlalədən. Baxma ki, mən ondan 10 yaş böyüyəm. Yəni ki, bax beləcə oyuncaqlar saxlardı. Süper, çox bəyəndim, çox sağ olun. Sizdə buna nə deyərlər, bizdə dovşan deyərlər. Bizdə tavşan deyərlər. Tavşan. Bir hərif səhvimiz var da. Buyurun, buyurun. Çox təşəkkür edirəm, çox sağ olun. İnşallah. Sağ olun. Ad gününüz mübarək yenidən. Çox sağ olun, çox sağ olun Oya xanım. Gördünüz, mən deyəcəm ki, bugünlər mən beynəlxalq səviyyədə bir ad günü keçirdim özümə. Oya xanımı yola saldıq.
Şəlalə, əlimizdə iki nəfər insan qaldı ki, bayaqdan Şahin yüksəl deyir. Bəli. Mənim başıma yuxarıdan su tökülməyəcək. Mənə plan-plan şeylər eləməyəcəksiniz. Aşlayırıq. Şahin bəy, ailə. Birlik, xoşbəxtlik, saadət, sevgi, evlad, iki mərtəbəli ev. Yaxşıdır. Bu qədər ailə deyəndə başqa çox nə deməyəm. Birlik mənə elə gəlir, bəs eləyir, xoşbəxtlik. Ha, deməli, sevgi ilə məhəbbət ailə qurulana qədər olur da. Ailə qurulandan sonra onlar yoxa çıxır, hə, Şahin bəy? Çox adam deyir ki, ailə qurulandan sonra vərdişə çevrilir. Yəni, sevgi yavaş-yavaş vərdişə çevrilir. Artıq sevgi arxaya keçir, olur vərdiş. Sadəcə bir insana vərdiş eləyirsən. O mənəliyə gəlir ki, yəni, sevgi olmayan yerdə nə qədər vərdiş eləsən, nəyəsə nə qədər vərdiş eləsən də, sevgisiz çatın olar yaşamaq. Sevmədiyin bir insanı hər gün görürsün, səhər axşam, makyajsız. Şahin bəy, eşidəcək ha. Yox, o mənim zarafatlarım. Şahin bəy, diqqətlə qulaq asın Şəlalə xanıma, siz evinizə qayıdacaqsınız ha. Deməyin ki, biz burada aranı qurduq. Yox, narahat olmayın. Mənim zarafatlarımı qəbul edir. Boynuna qoyursunuz, qəbul edir, bəlkə heç qəbul eləmir. Efir vasitəsilə, evdə bir var bir... Neçə milyon adam düşürəcək? Bilirsiniz, bu rəssamlardır, fotoqrafdır, onlar açıq insan olurlar. Onlar fikirlərini də, öz düşüncələrini də, mərd mərdanə, açıq-açığına. Görürsən, indidən özünü sığortalayıb nə dedi? Mən modelləri də çəkə bilərəm. Şəlalə xanım, xaric eləm. İndi cazə verim, mən Yaqut xanım üç suallarımı verim. Buyur. Sizə keçsin, siz başqa suallara keçsin. Üzürsünüz, mümkünsə bu qısqancılıqla bağlı bir şey danışın, günlə bir şeydir. Aha. Adəm deyir ki, bir düşüm aşağı yuyunum, gəlin. Gedir, biraz gec gəlir. Həvva bunu gözləyir. Gələndə deyir ki, haradaydın? Deyir ki, yaşı dedim, axı sənə aşağı düşmüşdün, çayda yuyunmalı. Bir kimdən edin? Bir kimdən olmalıydın? Bir sən varsan, bir mənə. Adəm uzanır, biraz yuxa aparır bunu. Bir də oyananda görür ki, Həvva bunun qabırqalarını sayır. Deməli, qabırqa sevək ondan yaralıb da. Yəni, bu qısqancılıq o vaxtdan da var, həmişə var. Normal adam, yəni normal düşüncəli adam, sevən adam ola bilməz ki, qısqanması, tam qısqansızdır. Şəbələ xan, mən düşünürəm ki, o şeylərə, sənə daşa divara qısqanıram, o Bülent Dadaşova. Hansı mahnıydı o? Bülent Dadaşovanın belə bir mahnısı vardı, sənə daşa divara qısqanıram. Yəqin o qabırqa söhbəti ondan çıxıb da, daşa divara cənnətdə bir olub Həvva, bir olub Adəm. Bir də olub onları yoldan çıxadan o şeytan oğlu, şeytan. Belə bir fikir də var da ki, yəni Həvva adamın qabırğasından yaranır. Kişilərdə bir qabırğa əskikdir. Nə demək sizə? Xahiş edirəm Röya xanım, bizim gözəl rektorumuz. Bir də Şahin bəy qadınlara aid belə bir söz desə, onun mütləq və mütləq mikrofonunu bağlayın. Şahin bəy, dediniz ki, kişilərdə bir qabırğa əskikdir. Yaxşı, bəs bizim bu xanımların çoxu arıqlamaq üçün niyə qabırğalarını çıxardırlar? Hə, bax, sual, cavab verin. Çox gözəl sualdır. Aşağı qabırğaları çıxarırlar ki, bel daralsın biraz. Yəqin efirdə yaxşı görsənmək istəyir. Mən kəşf elədim Şahin bəyi. Həqiqətən bu günləri sizi mən kəşf elədim. Düzdür, izləyirəm sosial şəbəkələrdə. Demə ki, pis adam kimi kəşf elədim. Yox, çox maraqlı adam. Pozitiv, maraqlı. Sağ olun. Yoldaşın adı səhv eləməsə Təranə xanımdır, düzdür mü? Hə, yəni ki, Təranə xanım, yəni bu zarafatdır ya, yəni əvvəldən danışmışdıq ki, güya belə danışacağıq. Sənət adamıdır, yəni musiqiçidir, həm də kameramandır. Belə, yəni, başa düşürmə. Təranə xanım, sağ olun. İndi mən axırda xahiş edəcəyim, Şahin bəy bizim şəkilimizi çəksin, amma bilin, yəni vəziyyət necə gətirib ki, o bizim şəkilimizi çəkib. Yəni biz nə dağda olmuşuq, nə başqa yerlərdə olmuşuq, yəni biz efirdə birlikdə və birlikdə olmuşuq. Ay bacı, bax siz bu iki nəfərin danışdığı o qəribə-qəribə sözlərdən nə anladınız? Yəni mənə şokda, yəni şokda. Mən ümumiyyətlə sadəcə dinləməyi sevirəm, heç bir zaman müdaxilə də etmirəm, sadəcə dinləyirəm. Yəni... Ay, bacı! Mən nə, heç kimin işinə qarışa bilmərəm axı. Ceyran, Şahin bəy, bax, Yaqudu hansı obrazda görürsünüz, dağlarda hansı obrazda şəkillərini çəkə bilərsiniz? Ay, bu da ki, dağda görmür, adi bir yerdə görür. Necə görür, qoy onu düşündə. Hansı obrazda görürsünüz? Dağ çıxardırsınız. Yaqud xanımı elə geyindiyi kimi uzun bir donda görürəm, amma mən ağ bir...
çok serbest ağ bir şeyde çok istiyorum çekim. Burada bizim çok güzel yazı tahtamız var. Ve bak bu yazı tahtasını iki yere böleceğiz. Adeten bizim bu yazı tahtamızda nasıl bir resim olur? Bugünler ressamımız nese tez kaçtı, biz ona nese çektirebilmedi. Yani ressamımız nese bura çekir ve bizim qonaqlarımız onu devam elətdirib, həmin o striflerden nese yaradırlar. Təbii ki sonra bizim öz versiyamız olur. Ama bugünleri iki gözel ve doğma insan var ki ikisi de bize çok yakındı ve ona göre biz düşündük ki yakın oldukları için biz başkalardan belki de bu zarafatı eləyə bilməli, özümüzkilerden eləyə bilərik de. Deməli, bax, bunu beləcə iki yerə ayırıram. Bax, bax, beləcə iki yerə ayırıram. Şahin Bey, öncə sizi çağırıram ki, qoy o vaxta qədər Yaqut xanım da fikrində nəsə toplasın. Siz fotoqrafsınız, düzdür mü? Və hər zaman ancaq aparat vasitəsilə hansısa bir anı dəqiqləşdirirsiniz, çəkirsiniz. Bax, indi mənə çox maraqlıdır, amma hər birimiz rəsim dərsi keçmişik. Bax, siz bura nə çəkərdiniz? Yani onu da yadınızda saxlayın ki, yeni ilə 13 gün qalıb. İndi çəkin görək. Aha, deməli, Şahin Bey burada şəkil çəkir, amma Yaqut xanım da fikirləşir ki, vay aman, birdən onun çəkmək istədiyini çəkər. Fərqi yoxdur Yaqut xanım, siz başqa cür yaradarsınız. Şahin Bey, siz məndən razısınız da, yəni eyni adamın şəkilini siz də çəkə bilərsiniz, digər fotoqraf da çəkə bilər, amma hər biriniz başqa cür bizi görə bilərsiniz. İndi bu, bu yəqin siz çox çılpaq xanım şəkilləri çəkdiyiniz üçün Yolkanı da çılpaq çəkmişsiniz. Başa düşdüm, başa düşdüm. Buyurun, buyurun Şahin Bey. İndi xahiş edirəm bura. Yaqut xanım, bu paltar sizə çox gözəl yaraşır. Bu libas sizə çox gözəl yaraşır. Və buyurun. Çox gülürdünüz Şahin Bey'ə. Baxaq görəm özünüz nə çəkəcəksiniz. Mən fikrimdə tutmuşdum ki, Şahin Bey, mən fikrimdə tutmuşdum yolka şəkli çəkim. Çünki özüm bu insini quruçka kimi giymişəm. Dedim, bir dənə yolka da olsun. Amma siz məni qabaqladınız, yolka çəkdiniz. Yolka ağacı ağırdı biraz, ağır nədirsə onu mən çəkdim, yüngülləri də siz çəksiniz, xanım kimi yəni. Siz də geyinmiş. Oncaqlarını siz çəkin, uşaqlarını. O özləri çəksin. Mən çəkin, buradan. Bəli, orada öz yaradıcımızı siz də oradan çəkin görək. Deyirəm ki, Şahin Bey, yəni Yaqut xanım orada öz yaradıcılığını göstərənə kimi, demək istəyirəm ki, bax, niyə qadınlar daha çox hövsələsiz olurlar? Bax, niyə? Şəlalə. Şahin Bey başlayacaq hövsələsizlikdən danışmağa. Bilirəm ki, sən də üstünə qoyacaqsan. Buyurun. Yəqin Allah elə yaradıb da. Yəni, bu qadınlar haqqında yazılmış bir qanun kimi bir şeydir. Yəni, hövsələ və qadın bu təsmin tanasib şeylərdir. Mən belə düşünürəm. Şahin Bey, olub ki, hansısa bir xanımların şəkillərini çəkmişsiniz də. Nəsə, birdən elə olub ki, həvəsiniz olmayıb. Şəlalə xanım, deyirəm ki, həvəsdən söz düşmüşkən, burada bir qədər fasilə edək. Çünki qorxuram ki, Yaqut xanım çox ayaq üstə qaldığından həvəsdən düşər. Çünki 15 dəfə bizə çatdırıb ki, məni çox ayağa duruzdurmayın. Az duruzdurmayın deyir. İndi demək istəyirəm Şahin Bey, yəni bu sizin yaradıcılığınız, bu... Siz niyə rəsim məlumiyyəsi olmamışsınız, ingilis dili məlumiyyəsi olmaq istəmişsiniz, o da alınmayıb rəis, niyə? Yox, niyə alınmayıb? Alındım, ingilisin məlməsiyəm. Yəni, özüm o sənətə çox həvəsli olduğum üçün elə məlməliyi seçmişəm ingilisini. Sadəcə rəssamlıq, bilirsiniz, həyatda insan hər bir şeyə qadirdir. İstəsə hər bir şey edə bilər. Mən də biraz əlimdən gələn etdim də. Amma demək istəyəm ki, Şahin Bey, bayaqdan siz belə nəsə elə bir qadınlara... Belə əks gedirsiniz, ağır mənə bir yolkanı mən çəkdim, neyim? Bax, ağır yolka da çəkib, yolkanın üstündə ağır oyuncaqlar da çəkib. Rica edirəm, oturun. Siz sağ olun. Həh, Şəlalə, buyurun və sualınıza cavabınızı alın. İnsanı xarici görüş hərdən adamı anladır. Oturub söhbət eləyəndə, məsələn, çəkməyə başlayanda nəsə bir xoşa gəlməz bir adamdan bir şey hiss eləyəndə mən o ürəkdən çəkə bilmirəm o adamı. Yəni, mən portret çəkəndə... Çalışıram insanın daxilini göstərim, əgər sırf portret çəkirəmsə, nə jurnal üçün yox, nə bilim, hansısa bir mətbu orqanı üçün yox, özüm üçün.
Bak. Onu da yani görende ki adamda bir balazı çatışmazlık görende işleyebilmirim. Çatışmazlık demiş ki. Yani sözünüzü böyle tohtan kesin. Tohtan kesin sözünüzü. Çay da olacak. Yani demek istedim ki bak. Kör kör gör gör. Ataların sözüdür bu ben dememişim. Bunu da sizin kişiler deyin. Burada bu şeyde bir, yani eğer biz deseydi, o aksiyona çıksaydı, düşünürüm ki bu daha çok satılardı, neyin ki bu. Ama bilmek olmaz, daha gizim şey de maraqlı olur, bazen böyle deyirler. Bilirsiniz bir şey deyim, Picasso'nun yanında bir gün bir tələbəsi gelir, deyir ki, ben evlenmek istedim, biraz kasım olun, bana biraz yardım elə, ya işlerinden, mesela ver aparım satım, ya necəsə yardım elə mənə. Picasso götürür bir tane ağ vərəqdə, qolunu çekir, bir aparsa. O da yani... Vacib deyil, mən fikri göstermişim oradaki. ama gel ki razılaşaq. Sence hansı daha yaxşı çekib? Düzünü de, bu bacı söhbəti burada yoxdur ya. Tabii ki hanım yaxşı. Ha, ona göre siz cərimə olunursunuz. İndi ya şehir deyəcəksiniz, ya mahnı oxuyacaqsınız. Yani biz bundan qaça bilmərik ki, bizim verişimizdə yox sözünə yer yoxdur. Bəli. Yani burada haşiye kenara çıkmak istedim. Bizim Şahin Yüksel çok güzel, benim dostum. Doğrudan da her zaman xətini çok istediğim ve her zaman yadıma salanda Allah rahmet eylesin dediğim Rami Sərkarovun kardeşidir. Allah rahmet eylesin. Belki de bundan ileri gelir ki, bizim Şahin Bey gününün çok sesini teatrda keçirirdi, teatrda bizim tamaşalara bakırdı. Belki ona göre indi her dem şah obrazında olur, mən nə bilim, nesel... müxtəlif obrazlarda olur da, görürüz sizi. Ona görə də siz bizim için bir mahnı oxuyacaqsınız. Mahnı valla, sesim yoxdur o mahnı. Uşaq çağı musiqi dərsində. Yeni il ayında mahnı oxuyurdunuz? Yeni il gəlir, yeni il gəlir. Ya, baxın ora, ben təzədən mahnı oxuyam. Biz mənliyə baxım oxuyursunuz. Başladı. Dey, oxuyun. Ceyran, sən portretləri ağ-qara çəkəcəm sən. Derse giden bir uşaq çıxdı buz üstə qoçaq. Yıxıldı birdən birə. Sürüşdü birdən birə. Düşdü üz üstə yerə. Üz üstə yerə. Uşaq durub nə elədi? Buza belə söylədi. Sən nə yamansan abuz? Adam yıxansan abuz. Az qalıb ömrün səni. Az qalıb ömrün səni. Axıb çaya gedərsən, ərib suya dönərsən, axıb çaya gedərsən. 40 il öncə də siz əgər şeiri belə demişsinizsə, 100% biləm ki, nəinki ingilis dili müəlliməsi. Sizin ana dili müəlliməniz də, yəni əlifba müəlliməniz də elə sizə, bax belə inanmıram ki, bəlkə həvəsləndirici olaraq 3 versin. Deməzdim ki, o vaxt pis deməmişim şeiri. Mən o şeiri deyib 5 dağılmışım bu şeirdən, məhz. Bir mahnı. Bir mahnı. Amma mahnı qınamışdan qabaq, Yaqut xanımdan mənim bir sualım var. Yaqut xanım, bax... Orta məktəbdə, yəni hamımız elədir ki, yəni bəzi orta məktəbdən düşüncəmiz böyüdükdən sonra dəyişilir. Mən çox uşaqlar görmüşəm ki, yəni orta məktəbdə onlar çox zəif oxuyublar, amma indi çox inkişaf eləmiş uşaqlardılar, sözün əsl mənasında. Amma insan da var ki, yəni orta məktəbdən necə yaxşı əlaçı olubsa, sona qədər də əlaçı gedib və yaxud da ki, orta məktəbdə əlaçı olub, amma böyüdükdən sonra onda biraz, bilməm, dünya görüşü mü azalıb, nə mi bilmirəm. Bax, belə hallar baş verir. Bax, indi siz düzünü deyin. Amma yadınızda saxlayın ki, yalan danışmaq olmaz. Hansı dərsi daha yaxşı oxumusunuz? Mən demək olar ki, bütün fənlərdən yaxşı qiymət almışam, yəni əla qiymətlər almışam. Ən çox ədəbiyyat, Azərbaycan dili, ingilis dili, tarix, bunları çox mükəmməl bilmişəm və o yüzdən də ingilis dili müəlliməsi olmuşam. Amma bütün fənlərdən yaxşı qiymət almışam. Yəni mənim müəllimələrim də zəng edə bilər. Bəli, telefon nömrəmiz aktivdir. Rəsmi bildim. İndi bilmək istəyirəm, nəğmə dərsindən də bilirəm, onlarla yəqin ki, yaxşı olmuşsunuz. Ona görə nəğmədən sizi imtihana çəkə bilmərik. İmtihana çəkə bilmərik. Bizə bir şey deyim. Orta məktəbdə ən uşaq çağı, indi bax, oğlunuz var. Yəqin siz oğlunuza qucağınızı oxduzdurub, ona hansısa bir şeyi öyrətmək istəyirsiniz. Yox, şeir yadımda qalmayı, baxı, necə şeir deyim. Deməli, siz indidən uşaqanca mahnı oxumaq öyrədirsiniz. Məsələn, hansı mahnının? Bütün mahlar mənlə bərabər məşq edir. Mən məşq edirəm evdə, mənimlə bərabər o da ifa edir. Sən də xoruz şehrində, bu il xoruz dili gələcəkdə, qarşıda xoruz dili gəlir. Ay pipiyi, qan xoruz. İnşallah gözümüz deyək. Ay pipiyi, qan xoruz. Gözləri mərcan xoruz. Sən nə tezən durursan?
qışqırıb anlayırsan. Qoymursan yatmağa. Ay canı məstan xoruz. Ay gözüm əlcan xoruz. Neysə, neysə. Mən deyəm, yaxşı budur ki, hər kəs öz işi də məşğul olsun. Bəli. İndi? Bir mahnı. Bir mahnı. Amma mahnıya keçməmişdən öncə, deyirəm təşəkkürlərimizi də edək. Edək. Sağ ol, aşaq. Və sonra da gözəl mahnıya qulaq asaq. Aha, təşəkkürlərimiz başladı. Öncə təşəkkür edirik. Bizim qonaqlarımıza. Bəli. Yaqud xanım. Çox sağ olun, çox təşəkkür edirəm. Siz növbəti dəfə sahib məni dəvət etdiniz verilişinizə. Və qarşıdan yeni il gəlir. Bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Hamımıza ilk növbədə Allahdan can sağlığı arzu edirəm. Sonra isə bol ruzu bərəkət. Şahin bəy. Sağ olun, mən də minnətdaram. Gələn dəfə inşallah bir də olsa belə bir şey çalışaram, bir iki şeir hazırlayayım. Xalqımıza da sülh, əminamanlıq, xoş günlər arzulayıram. Çətinliklərlə rastlaşmasınlar heç var. İlk növbədə təşəkkürümüz sizlərədir. Çünki biz birlikdə səhvəsini yaratdıq və siz də nə iradınız, nə tərifləriniz, nə arzularınız varsa bizim birlikdə səhvəsində yaza bilərsiniz. Həmçində orada bizim əlaqə nömrələrimiz var və təbii ki, zəng də edib öz fikirlərinizi bildirə bilərsiniz. Növbəti təşəkkürümüz çeşmə sularına, Qızılquyu limanatlarına, öz təşəkkürümüzü bildiririk Belıçka tumlarına. Bax, bunu qonaqlarımıza hədiyə göndəriblər. Hə, bizim axı bir təşəkkürümüz də var ki, o təşəkkürün ünvanını bildirməsən, vallah bizə günah olar. Dirkaya Orxideya. Yolunuzu təbii ki, oradan salırsınız və gedirsiniz kimin yanına? Təşəkkürümüz stilist, vizajist Elgünədir. Çox sağ olsun ki, bizi bax belə üçümüzü də bəziyib verilişimizə göndərib. Bəli, bəli. Çünki Elgün söz verib ki, bütün nərmanları mən bəziyəcəm. Təbii ki, aparatımız nərmandan başqa. İndisə, əziz tamaşaçılar, artıq vaxtımız, vədəmiz gəlib sona çatdı. Sağ olun, əziz tamaşaçılar. Biz gedirik, ancaq kanalı çevirməyim, çünki sırada Yaqud xanım oxuyacaq, amma Şalala xanımın da sizinlə bir sağ ol mesajı var. Sağ olaşırıq, gələn həftə inşallah yenə sizinlə birlikdə olacağıq. İki orta bir sade, haydi bana müsaade.
efendim, işitmedim. Bana bir şey mi dedin? İki orta müsaade. Haydi bana müsaade. Efendim işitmedim. Bana bir şey mi dedin? İki orta müsaade. Haydi bana müsaade. Müsaade, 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 müsaade. Come, let's play.